Salam əziz müəllimliyə hazırlaşanlar. Bu sınaq 17 iyulda paylaşdığım sınaqda yenə də 60 sual var. Məntiq və kurikulumun sadəcə cavablarını qeyd eləyəcəm. İxtisas suallarını isə müzakirə eləyərik. Birinci sualda bizdən ismin yəlik halını istəyir. Burada C variantı olur. Gəlin, o birisi variantlarda səhvlərə çıxaq. A variantında his var, yəlik əvəzliyidir. O ismin yəlik halı deyil təbii ki. B variantında söhbət əldən gedirsə, gərək George-un da öz əli olsun. D variantında isə that's verilib. Yəni, əgər biz əvəzliklər apostrofes qoşuruqsa, o yəlik hal ola bilməz. Bəs C variantı necə ola bilər? Axı, Mary apostrofesdən sonra changeable, dəyişkən sifəti işlənib. Biz yadımızda saxlamalıyıq ki, yəlik halda yalnız isim yox, həm də sifətli isim də gələ bilər. Və dəyişkən xarakterindən söhbət gedir. Yəni, biz burada yəlik hal tərkibində sifətli isim işlətmişik. İkinci sualımız bizdən antonim istəyir. Bax, belə tipli suallarda diqqət olun, çünki antonim əvəzinə sinonim seçməyə insanlar meyillidir. Ona görə də sualları həmişə iki dəfə oxuyun. Yəni, cavabı tapdıqdan sonra bir daha sualına baxın, görün. Siz lazım olan şeyi seçmişsiniz, yoxsa xəyalınızdakı cavabı seçmişsiniz. Penniless pulsuzdur. Onun da antonimi rich ola bilər, zəngin. Digər variantlar isə antonim deyil. Üçüncü sualda düzgün cümləni istəyir. Üçdə cavab dedi. Mark read all these books, didn't he? Biz bilirik ki, read yazılış olduğu kimi qalır, tələffüzcə dəyişir və əgər olduğu kimi qalan fiil gördünüzsə, onun sonunda S varsa indiki zamandadır. S yoxdursa keçmiş zamandadır. Təbii ki, mübtada tək olduğu halda bunu biz görürük. Ona görə də didn't-lə qaytarırıq. A variantında when-dən sonra indiki bitmiş zaman olmamalıdır have. Burada B variantında sual cümlə olduğu üçün are you olmalıydı. C variantında da olduğu kimi qalan fiildir cut. Sadəcə S yoxdursa biz does qaytara bilmərik orada. Didn't şey olmalıydı. Dördüncü sualda sinonimiz istəyir. Bax, diqqət olun, sinonim essential, vacib və önəmlidir. Onun da sinonimi olur necessary. Necessary də vacib və önəmlidir. Convenient rahat deməkdir, onu yazıda saxlayın. Convenient, cozy. Cozy sözü çox düşüb, convenient da onun sinonimidir. Comfortable deməkdir, rahat deməkdir. Beşinci sualda cavab B variantı olur, tərcümə istəyir bizdən. Onlar ucuz mehmanxana axtarışına çox vaxt sərf etdilər. Mübtadanı həmişə birinci tapırıq zəy. Onlar nəyə edilər? Sərf etdilər. Spend. Nəyi? A lot of time. Nəyə sərf etdilər? İkinci dərəcəli üzvlər artıq mübtada və xəbərdən sonra gəlir. 6 da complete eləməliyik və 6-nın cavabı C olur. Deməli, if I'm going to be late, I shall let you know. Bu həm də uzlaşma məsələsidir. If-dən sonra indiki zaman yerisə o biri tərəf gələcək olur. Tak. If I'm going to be late, tell him I never won't. Burada yəni indiki zamandır, cümlənin mənası da uyğun gəlmir. B variantı da cümlənin mənasına uyğun gəlmir. Yəni bir sözünün cümləni yalnız qrammatik yox, həm də mənaca da tamamlamalıyıq. Yəni əgər geciksəm, sənə xəbər edərəm demək istəyir. Digər kompletin hissələri burada mənaca heç lazım deyil bizə verilən hissiyə. Sonra bizdə burada 7-ci sualda cümlə qurmaq lazımdır və 7-nin də cavabı C olur. Quraq görək, I would like to, onda bu. I would like to know what the score was. Belə tamamlamada what was the score da bəzən verirlər, amma biz burada sual cümləsi qurmuruq ki, was qabağa keçirdik. Biz nəqli cümlə qururuq, ona görə də mübtada sonra xəbər olmalıdır. 8-də düzgün söz istəyir. Söz biliyinə əsaslanır və cavab C olur. When I look back on my childhood, I realize how unhappy I was. Öz uşaqlığıma baxanda, uşaqlıq illərimi xatırlayanda deməkdir. 9-cu deməli sualda cavab, hələ bir cümləyə baxaq. The town where I was born is very different now. Doğulduğum şəhər indi çox fərqlidir. A lot of changes. Çox dəyişikliklər, deməli, nə lazım bizə? Baş verib. They have been. Çox dəyişikliklər baş verib. Yəni,
fakt və nəticəsi göz qabağındadır. Nəticəsi göz qabağındadır ki, çox fərqli bir yerə çevrilib. Və belə zaman, belə məna olandı, indiki bitmiş zaman olur. Hərəkət bitir, nəticəsi göz qabağındadır ki, tanınmaz vəziyyətdədir. 10-cu sualda bizdə artikl lazımdır və cavab olur B variantı. Will you keep an eye on the child? Yəni, gözün uşağın üstündə olsun. Uşağa diqqət edərsənmi, o deməkdir. Keep an eye. I orada sayılan tək isim olduğu üçün əndən işlənir, amma belə bir frazioloji birləşmədir keep an eye, yəni gözdə qulaqda olmaq, diqqətli olmaq. Artıq əgər mən uşağa diqqətli olmağından xahiş eləyirəmsə, uşağımız müəyyəndir də. Axı müəyyən olmayan uşağa demərəm ki, get hansısa bir uşağa diqqət eləm. Ona görə də uşaq orada müəyyən zə ilə verilməlidir. 11-də bizdə preposition istəyir. Və 11-in cavabı C olmalıdır. Escape from-dan işlənir. Çünki escape qaçıb canını qurtarmaqdır və çıxışlı qalda olmalıdır ki, haradan canını qurtardı. Sonra 12-ci cümlədə deyir ki, bu cümlənin passivini qur. They have always laughed at his joke. Deməli, feildən sonra gələn obyekt his jokes-dır. His jokes. Və have always laughed, üçlü birləşmədirsə, dörtlüyə çevrilir və ortasına been daxil olur. His jokes have always been laughed at. Və biz yadımızda saxlamalıyıq ki, ən çox verilən problemlərdən biri nədir? Cümlədə sözünü verilir və passivdə sözünü itirirlər. Qətiyyən passivləşmədə sözünü itkisi olmamalıdır söz birləşməsində. Yəni, his jokes have always been laughed və ətsiz verilsə, bu düzgün deyil. Yəni, sözünü varsa, feil həmin sözünü ilə də qalmalıdır. Yəni, pəsif heç bir şeyin ixtisarı demək deyil. Pəsifdə biz uzağı ixtisar etsək, mübtədanı ata bilərik cümlədən, amma atmaya da bilərik, bayla, obyekt ala salıb cümlənin axırına getirə bilərik. 13-də istəyir bizdən modal fiili və you raise this question again, it had been settled. Ümumiyyətən, həmişə sualları bütöv oxuyun, yəni verilən cümlələri bütöv oxuyun, 2-3 cümlə olarsa. Çünki hansı cümlədə boşluqlar yoxdursa, yəni bütöv verilibsə, mütləq cavab oradadır. Və burada da deyir ki, artıq həll olunub. Artıq həll olunubsa, you needn't raise. Ehtiyac yoxdur yenidən bu məsələni qaldırmağa. Needn't raise olur. 14-cü mürəkkəb tamamlıq məsələsi. Təbii ki, sualların əksərini choose the correct variant kimi verilə, düzgün variant kimi, amma cümləni oxuyan kimi artıq bilirsən ki, bu səndən nə istəyir. Did you see it? Deməli, see, ikinci qrup fiildir, hissiyyatla bağlı fiillərdir. Özündən sonra ya sadə fiil, ya da ing-li fiil forması tələb edir. Burada ing-li forma yoxdur deyə biz də sadəni götürük, happen. 15-də dialogu komplet eləməliyik. Do you feel like watching a new video film? Təzə bir filmə baxmaq istərdim mi? Do you feel like? İstərdim mi deməkdir? O da nə deyə bilər? That sounds like a good idea. Əla səslənir, yəni əla ideyadır. Obrisi cümlələr düzgün deyil. Əla ideyadır, yəni bəyəndim. 16-cı sual demək olar ki, həmişə düşən sual tiplərinin biridir. Make do birləşmələri və 16-nın cavabı C olur. Yəni ki, to make bad, yerini düzəltmək, bir də to do well, yəni ki, nəyisə bacarmaq. Biz həmişə demişəm, yəni, əgər bir şey sənin əllərini və ya beynini məhsulsa, o make-lə işlənir. Yox, əgər bir işdir, sən onu yerinə yetirirsən, sonra do-lə işlənir. Decision, qərar, beynimizin məhsuldur make-lə olmalıdır. Mistake, səhv, beynimizin məhsuldur make-lə olmalıdır. Və 5, tərcümə. Tərcümə var, yəni iş kimi var. Biz onu sadəcə yerinə yetiririk. Yəni, biz özümüzdən olmayan şey yaratmırıq. Biz hazır olan bir şeyi yerinə yetirir. Ona görə də do translation olmalıdır. 17-ci sualda deməli, bizdə nə lazımdır burada? Zaman uzlaşmasıdır və 17-ci cavabı D variantıdır. Peter drove straight for 10 minutes and then turned off the road. Turned off the road. Deməli, burada turn off əslində söndürmək mənasında deyil. Yəni, turn off birləşməsi deyil. Bu, off the road birləşməsi deyil. Turn off the road. Yəni ki, döndü yoldan.
Yəni ki, yoldan çıxdı, başqa tərəfə döndü, düz yoldan çıxdı. Yazıda saxlayın, turn off birləşməsi birlikdə işlənəndə, məsələn, texnika ilə işlənəndə turn off söndürməkdir. Amma burada bir daha deyirəm, bu turn off birləşməsidir, bu turn feilidir, off isə zero-da aiddir. Və burada biz zaman uzlaşmasından öyrənmişik ki, mübtada təkdir, Peter. Yalnız Peter mübtadası var və onun həmcins xəbərləri var və həmcins xəbərlərdə and ilə birləşib. Əgər biz həmcins deyiriksə, həmcins nə deməkdir? Eynilik deməkdir. Deməli, fiillərin ikisi də eyni zamanda olmalıdır və keçmiş sadə zaman. Ən çox qoyulur keçmiş sadə zaman. Deyir ki, Peter düz yolla 10 dəqiqə getdi. Sonra da yoldan döndü başqa tərəfə. 18-də. Burada sifət və ya zərf qoymaq lazımdır. Və 18-in cavabı A variantı olur, easily. He said he could do without our help quite easily. O dedi ki, yəni bizim köməyimiz olmadan da hər şeyi asanlıqla həll edə bilər. Do, yəni həll etmək, hərəkətdir deyə bizə lazımdır zərf. Təbii ki, D variantı dərhal çıxır. Early tezdən warmly isə çox qəlbən, yəni mülayimcə deməkdir. O, bizdə lazım deyil. Cümlənin mənası onu götürə bilməz. 19-cu sualda nida cümlələridir. Həmişə düşən bir suallardan biridir. Nida cümlələrinin dərsi var. Ona görə də uzatmayacağım. Qısaca olaraq düzlərimizi seçək. Düzlərimiz D variantındadır. 3-4-5 olmalıdır. How clever you are. How olanda ya tək əvəzli, ya tək zərf olur. 4-də what a diligent student. What ilə başlayanda isim əvəzlik ardıcılıq olur. Student you. 5-də how nice the rose smell, bu da düzdür. Smell hərəkət bildirməyən fiildir, ona görə də biz burada sifət işlədirik, zərf olmaz. Sonra 6-da səhv nədir? Welcome the guest, qarşılamaqdır, hərəkət bildirir. Hərəkət bildirən fiil olanda zərf işlənir, amma friendly zərf deyil, friendly zərf sifətdir. Burada in a friendly way olmalıydı ən azından və ya warmly olmalıydı, mülayimcə qarşıladılar. Bir də səhv odur ki, feilimiz cümlənin sonunda olmalıydı, the last one was. İki də səhv odur ki, how interesting a olmaz, the film olmalıydı, yəni how-nə başlayan cümlədə müəyyənlik artiklı işlənir. 20-də sinonim istəyir, paradise, o da çox düşən sözlərdəndir, cənnət deməkdir və cənnətin də sinonimi heaven-dir, heaven cənnət deməkdir. Hell, cəhənnəmdir. Ocean, o heç genesis də genesis deməkdir. Yəni, bəşəriyyətin yaranması genesis adlanır. Və beləliklə də bir daha suala qayıdıb baxırıq. Sinonim istəyirmi? Bəli, sinonim. Antonim, əsas odur ki, antonim istəmir. Bax, belə suallarda diqqətli olun. Çünki bizi bildiyimiz halda ballarda məhrum eləyən diqqətsizlikdir. 21-ci sualda məna lazımdır. Deməli, deyir ki, axır ki, uşaqların anası evə gəldi, çıxdı. Mən artıq özümü itirəcək dərəcəyə çatmışdım onların içində və 21-ci cavab olur C. If I'd been on my own much longer, əgər bir az da artıq onlarla tək qalsaydım, on my own tək başına deməkdir. Və söz önlərdə bu birləşməni izah etmişəm, söz önlər çox maraqlı qeydlər. Preposition 6. Videosundadır. On my own, by myself deməkdir. Yəni, tək başına by myself bərabərdir. On my own. By olanda qayıdış myself verilir. On olanda own-la verilir. O digər cümlələri baxmaya ehtiyacı yoxdur. O, onlar mənaca uyğunlaşmır. 22-ci düzgün zaman forması lazımdır bizə. Və burada D variantı olur. I'm afraid we will be late. In the we shall be late də ola bilər. Will də ola bilər. And say we'll have sold all the tickets by the time we arrive. Əgər cümlədə niyə iki dənə gələcək zaman var? Zamanlar dərsində izah etmişəm ki, əgər cümlədə bağlayıcı vasitə varsa, yəni zaman bağlayıcısı varsa, until, until, as soon as long as before, after və digər bu kimi bağlayıcı vasitələr işlənibsə, onda düzgün deyil. İki tərəfini də bitmiş və iki tərəfini də gələcək qoymaq. Amma ki, əgər bağlayıcı vasitə yoxdursa, elə buradakı kimi yoxdursa, yəni iki tərəf əntinə birləşib, tabesiz cümlələrdirsə, yəni tabesiz mürəkkəbdirsə, hə,
iki dənə gələcək qoymaq olar. Deyir ki, deyəsən biz gecikəcəyik və biz çatana qədər onlar artıq bütün biletləri satıb bitirəcək. İkinci tərəfdə buy bitmişliyi bildirirdi, ikinci tərəfdə bitmiş zaman qoyuruq. 23-də məna sonlu oldu. She didn't have any money. Onun pulu yox idi. So, buna görə də nə oldu? Yəni, so bağlayıcısına diqqətli olmaq lazımdır. Bağlayıcı dərhal bildirir ki, bizə orada səbəb lazımdır, nəticə lazımdır, yenə lazımdır. So da nəticəni bildirir. A variantıdır burada cavab. She wanted me to lend her some. O istədi ki, mən ona biraz borc verim. 24-də tərcümə cümləsidir. Və 24-ün cavabı olur D variantı. Müasir dövrdə nowadays internet mübtədamızda internet mübtədanı tapandan sonra xəbəri tapırıq, çevrilmişdir has become. Nəyə çevrilmişdi? Qəzet, radio, məlumat mərkəzi mənbəyinə çevrilmişdi. Another important source of information. Artıq nəyin mənbəyi? Qəzet, radio və televiziya ilə yanaşı. A, yox, yanaşıdır. Besides yanaşı. Belə seçirik. Yəni əsas odur ki, mübtədə xəbəri tapaq, ondan sonra ikinci dərəcəli üzvləri bir-bir tapıb qoyuruq yerinə. Bir də bağlayıcılara diqqətli olmaq lazımdır ki, bağlayıcıları səhvən verməsinlər. 25-də düzgün cavablar lazımdır bizə. My granny is very hospitable. Mənim nənəm çox qonaqpərvərdir. So she, buna görə də o, her guest, öz qonaqlarını ninir. Cavab nə ola bilər ki, burada B variantıdır. Yəni 2. Sadəcə burada belə düşüb rəqəmlərlə 3-4. She's generous and friendly too. O çox əli açıq, səxavətli və mehribandır. Bir də warmly receives. Çox mülayim qəbul edir. Çox xoş sifətlə qəbul edir. 26. Antonim lazımdır. Converse. Bir daha diqqət olun. Antonim. Converse söhbət etməkdir. Conversation. Məncə hamının bildiyi sözdür. Çünki hamı conversation klubları axtarır. Söhbət etməyində antonimi nədir? Stop talking, danışmağı dayandırmaq. 27-də passive voice lazımdır bizə. Consumers have met the new product, fieldən sonra the new product gəlir cümlənin qabağına. Have met desə has been made olur, çünki product təkdədir və cavab olur has been made B variantıdır. Sonra davam eləyək 28-ə. 28-də logically correct variant istəyir məna. According to the newspaper, qəzətə əsasən, hurricane season has arrived. Tufanlar fəsli, hurricane nə idi? Burulğanlar, tufanlar fəsli sezonu gəlib çatıb artıq, yəni dövrü gəlib çatıb və 28-in də cavabı olur, D variantı, D variantı. So we can expect bad weather at any time. Ona görə də gərək biz istənilən vaxtda pis havaya hazır olaq. Expect gözləməkdir, burada hazır olmaq kimi versək daha mənalı olar. Gərək daim hazır olaq. Sonra 29-da preposition lazımdır. Burada cavab D olur. Sentyabrın 15-i gün olduğu üçün, day olduğu üçün 10 qoyuruq. Thousands-də saylar, yuvarlaq saylar cəmlənəndə of qəbul edir mütləq sayın qaydasıdır. Thousands of school children. Yüz minlərlə tələbə, şagird. Dialog qurmaq lazımdır 30-da. Və dialogun cavabı olur D variantı. 6. What's your father? Sən atan nəçidir? 2. O cərrahdır. 1. O harda işləyir? 8. Hospitalda. 7. O yaxşı mütəxəssisdir mi? 4. Əlbəttə. 5. Sən də olmaq istəyirsən? Surgeon. Yadımdan çıxdı. Cərrah olmaq istəyirsən? 5. Bəli. Və atamla birlikdə işləmək istəyirəm. 31-ci sual gəlir. Mətn qurmaq lazımdır. Mətn biraz uzundur və ekrana sığışmır. Ona görə də yuxarı aşağı gedə-gedə baxarıq. 31-də cavab olur B variantı. B variantı, onda bir-bir tərcüm edirik. İki başlayır. İki, deməli, bir gün Professor Brown Manchester'a gedirmiş. İkidən sonra 10. O şəhərə, yəni gecə düşməzdən əvvəl çata bilmədi istədiyi yerə. Sonra 4. O bir adam görür orada və dedi ki, onun gecə qalmağa bir evə ehtiyacı var. 4-dən sonra 7 gəlir. O adam Mr. Brown nə istədiyini tam da anlamadan onu Smith'də aid olan bir evə göndərir. 7-dən sonra gəlir 1. Mr. Brown gedir Smith'in evinə və xahiş edir ki, onun üçün otaq və nahar hazırlasın, yemək hazırlasın.
Birdən sonra 7 gəlir. O adam yox. Birdən sonra 3 gəlir 7-ni dedikdə. 3-də deyir ki, Smith çox təəccübləndi. Yəni evin yəsi, amma anladı da Brown'un səhvini anladı. Səhv etdiyini anladı. Sonra 6. O da elə qərara gəldi ki, ondan zarafatlaşsın. Yəni evdən çıxartmadı da, qəbul etdi. 8. Mr. Brown'a hər şey verildi. Məchul növdədir, bax. Was given everything. Hər şey verildi. Sonra 9. Səhər vaxtıdır Brown dedi ki, ödəniş üçün qəbz versinlər ona. Və sonra 5. Smith də ona güldü, dedi ki, bəs siz mənim qonağım oldunuz. Davam edirik. 32-ci sualda cümlə qurmaq lazımdır. Və 32-nin cavabı da C variantı olur. Görək. Belə görürükmü? Aha, C variantı. Pauza eləyin. Cümləni qurun və tərcümə edin. 33-də. Neçə dənə söz bu cümləyə uyğun ola bilər? People have applied for the job. Burada felimizə baxırıq. Have, cəmdi. Biri çıxırıq. The number tək xəbər tələb edir. A large number of. A lot-dan sonra of olmalı idi people-lə birləşməsi üçün. Every isə silent təksimlə birləşir. A large number of people. Yəni, a number of da sadəcə ortaya əlavə söz girə bilər. Yəni, sayını daha da çox olduğunu bildirmək üçün. A lot of people, bir də some people. Və beləliklə, burada 3 dənə söz uyğun gəlir. Yəni, 33-ün cavabı olur, B variantı. 34-də düzgün statement deyirsə, ancaq məna lazımdır bizə. Statement məna istəyir. Və cavab olur A variantı. Honesty and justice are her main qualities, so everybody admires her. Düzlük və ədalətlik onun əsas xüsusiyyətləri də ona görə də hər kəs ona heyrandır. Digər cümlələrdə məna problemi var. Məsələn, D variantında deyir ki, məsuliyyətli insanlar öz işini düzgün görmürlər. 35-də result sözünün sinonimi lazımdır. Result nəticədir və sinonim də consequence-dir, nəticə. O sözü öyrənin. 36. Qualified sözünün antonimi lazımdır. Qualified ixtisaslı deməkdir, mütəxəssis səviyyəsində deməkdir və onun da antonimi unskilled-dir, bacarıqsız, mütəxəssis olmayan, qeyri-professional. Общем, belə deyək, qualified professional, unskilled qeyri-professional. 37-yə gəldik. 37-də critic sözünün izaha lazımdır, mənası definition-ı. O da olur C variantı. A person who expresses opinion, yəni kritiklər kimə deyirlər, tənqidçilərə deyirlər. Hansısa bir əşyaya, bir şəxsə qarşı müsbət və ya mənfi fikirləri bildirməyə deyirlər. Bildirən insanların deyirlər bunu. Sonra 38-də neçə dənə cümlə düzgündür. Deməli, bir də görürük ki, hardly inkardır. İnkardan sonra some olmaz. Some children don't like washing. Əvəzlikdə öyrənmişik ki, inkar cümlə olanda inkardan əvvəl some işlətmək olar. Amma inkardan sonra yox. It's not impossible to prove it also, inkarda also olmaz. Not speak to me like that. Bu əmr cümləsidirsə, əmr cümləsi feillə başlamalıdır. Don't speak to me, don't talk to me. Bax, belə olmalıydı. You cannot find no one. İnkar, inkar olmaz. You should not smoke in the room either. İnkarın sonunda either düzdür. Yəni, təsdiq inkar cümlələri də düşür. Və beləliklə, biz də burada B variantı düzgün. Yəni, iki cümlə burada düzdür. 39-a baxın, sualına diqqət edin. Wrong. Neçə dənəsi səhvdir. Neçə dənəsi səhvdir. Ona görə də cavabı tapandan sonra bir də suala baxın ki, bildiyiniz şeyi səhv eləməyəsiniz. How gorgeous and splendidly Baku is. Bu cümlədə hərəkət bildirən fiil yoxdursa, zərf də lazım deyil. Bir getdi. Yox, belə eləməyək. Birə minus qoyaq. Minus plus qoyaq ki, sonra correct istəyirsə plusları seçir, wrong istəyirsə minusları seçir. Bu zaman heç vaxt çaşıb səhv götürə bilmərik. What a necessary information. Information sayılmır, e-artikl olmaz. What intelligent students my children are. Bu düzgündür. Nida cümləsinin qaydasına görə hər şey yerindədir. How the fast. Burada
De burada ikiden artikel lazım de. The fast'ın z'si neye aid olur ki? How rapidly the brown car is driving. Böyle burada how fast olsaydı daha düzgün olardı. Sadece zerfi bildirmek için rapidly. Demek ki brownların maşın necə de sürətlə sürülür. Ve beləliklə burada da biz burada buna plus koya bilərik. Ve beləliklə 39'un cevabı olur 3. Nəyə görə 3 oldu? Biz səhvləri seçirik. 40'da deyir ki, neçə fiilin mənfi mənası var? Mənfi mənalı fiillər lazımdır bizə. To fail an exam, imtahandan kəsilmək mənfidir. To ruin the city, şəhəri məhv etmək, dağıtmaq mənfidir. To recover from illness, xəstəlikdən sağalmaq müsbətdir. To solve the problem, problemi həll etmək müsbətdir. To torture people, insanlara zülm vermək mənfidir. To reconstruct monuments, monumentləri, yəni ki, abidələri reconstruct, yenidən bərpa etmək, bu müsbətdir. To do well, əlindən gələni etmək, bu da müsbətdir. Negativ istəyirsəm, 3 dənəsi negativdir. Və cavab olur B variantını. Beləliklə, ixtisas suallarını bitirdik. İndi keçirik kurikulum suallarına. Bir-bir cavabı deyirəm. 41-in cavabı D variantıdır. Qırx 42-nin cavabı C variantıdır. 43 D variantı. 44 B variantıdır. 45-ci sualda cavab B-dir. 46'da cevap C'di. 47 B'di. 48 B'di. 49 A'dı. 50 Keçirik məntiqə. 51 D 52 53 54 C 55 C 56 C 57 C 58 D 59 B 60 D Beləliklə bütün 60 sualı bitirdik. Ümid edirəm ki, belə sınaqlar diqqətinizi imtahan qabağı toplamağa kömək eləyər.